kanalımıza hoş gelmişsiniz videonun. Əmək və əhalinin sosial müdafiəsi Nazirliyi tərəfindən 2024-cü ilin noyabrın 1-nədək minimum əmək haqqının artırılması ilə bağlı təkliflərin hazırlanması nəzərdə tutulub. Bu, biznes, mühiti və beynəlxalq reytinqlər üzrə komissiyasının əmək bazarı işçi qrupunun 2024-cü il üzrə fəaliyyət planında əks olunub. Nəzərə alsaq ki, minimum əmək haqqı sonuncu dəfə 2023-cü ilin əvvəlində 345 manata çatdırılıbsa, bəs yaxın müddətdə bu məbləğin artırılması nə dərəcədə realdır?